Gecenin üçüncü dövüşü. Benton Webb, Çeki derecesinde. Gebele İdman Kulübü'nün temsilcisi. Elgün. Hem bu da üçüncü dövüşümüz. Elgün Hemzayev Gebele İdman Kulübü'nün ve Şuşa İdman Kulübü temsilcisi. Onun yanında onun məşqi Natiq Quliyev. Bu da çox maraqlı qarşı durmadır. Hər idmançıların hər ikisi əvvəlcə vuruşublar. Elgün birinci dəfə udub öz rəqibini və bu da bir revanşdır. Elgün Həmzayev peşəkar rekord 3-1. Çox maraqlı döyüşçüdür. Sevimli zərbəsi, diz zərbəsidir. Dəfələrlə görmüşəm, onu da istifadə edir. Və indi baxaraq, rəqibə qarşı bir şey edə bilər. Reis Akademiyası. Ama bir yerde Ceyhun Kocalı. Bu da Ceyhun Kocalı Renzo İdman Akademiyası'nın temsilcisi. Onun yanında İbrahim Məmmədəliyev onun məşqçisidir. Prinsipal bir döyüşdü. Döyüşlər hazırdılar özünü göstərməyə. Çox maraqlı döyüş gözləyirəm mən bu qarşı durmadan. Face to face-də belə döyüşçülər bir-birlərinə qarşı hörmətdir. Yox, bunlarda ancaq hörmətdir, mən fikir verdim. Bir-birinə çox hörmət elə idmançıların ikisi də. Bu sadəcə idmandır, burada başqa bir podtext yoxdur. Və məncə, bunlar indi həqiqətən bütün öz biliklərini, öz peşəkarcasını göstərəcəklər. Məncə, Pum Qocalı qəfəsə girdiniz. Gökyüzünde yaş 29, boy 1.70, prom galebe 3, mağlubiyet 1. Gebele İdman Kulübü'nün temsilcisi Elgün Hemzayev. Oktagonun kırmızı köşesinde yaş 27, boy 1.71, pro galebe 2, mağlubiyet 1. Renzo Grace Akademiyası Ceyhun Kocalı. Referimiz Orxan Ağabeyov. Bu da döyüşün startıdır. İndi maralı qarşı durmanı biz izləyəcəyik. Çünki döyüşlərin ikisi də parterda işləməyə çalışacaqlar. İnanmıram bu döyüş ayaq üstə olacaq. Biri güləşçidir, o birisi isə jiu-jitsudur, grappler. Elgün bildiyiniz kimi güləşə çox üstün verir. Ceyhun çox aktivdir bu arada. Bədənini çox aktiv işlədir və dediyin kimi. Və bəli, Elgün başlayır güləşdən və qəfəsə sıxmağa çalışır Ceyhunu. Ceyhun isə fiziki gücündən istifadə edib imkan vermir. Fən axıra qədər eləsin Elgün. Bəli. Tədqiq olunmasına icazə vermir. Və burada da hər iki döyüşçü bir-birlərinə zərbələr indirirlər. Bəli. Biz görürük ki, Ceyhun Kocalı parterdan qorxur çünki. Və Elgün çox möhtəşəm bir takedown eləməyə çalışırdı, amma Ceyhun Kocalı özünü peşəkarcasına qoruya bildi. Bəli. Fikir verdi necə ayağına qalxdı. Kişi kimi. Başta demişdim, sürətli başlayıb, çox sürətli hərəkət edir və onu göstərdi. Həqiqətən çox sürətli döyüşçüdür. Elgünün döyüşdə işi çox çətin olacaq. Dizlə zərbə endirir Ceyhun Kocalı. Elgün Həmzayev isə öz gücündən istifadə edib onu qəfəsdə sıxmağa çalışır. Clinch. Bu mövqeyə dirty boxing deyirlər, çirkin box, çünki burada sən rəqibini saxlayıb başlayırsan zərbə indirməyə. Fiziki gücə malik olan idmançılar adətən belə işləyirlər. Ceyhun amma Elgünə icazə vermir ki, hər hansısa bir zərbə indirsin. Dizlə zərbə. Bəli. Elgün çalışır bu döyüşü partera salmaq, çünki onun üçün parter ən önəmli bir variantdır. Aha, rəqibin qarın boşluğuna zərbə indirir Ceyhun. Yenə dizlə zərbə vurur Ceyhun. Bilir ki, Elgün güləşdən istifadə edib. Və Ceyhun özü takedown eləməyə çalışır. Elgün isə özünü qoruyur və bu axırda isə bəli, takedown eləyə bildi Ceyhun Kocalı. Bu da onun heyrinə gedir. Və artıq üstün mövqə Ceyhun Kocalıdadır. Bu döyüş də erkən bitə bilər, amma burada Ceyhun doğru
istifadə edəcək. Elgün ayaq üstə dura bildi. İndi isə bu vəziyyətdən çıxmaq lazımdır. Dizlə zərbələr endirir Ceyhun Qocalı və dəzdən döyüş partıra keçir. Ceyhun görürsən təzyiq göstərir Elgünün üstünə. Hədsiz dərəcədə təzyiq göstərir və Elgünü yormağa çalışır. Bu hal-hazırda zərbə endirməyə çalışır rəqibini, amma bəli, hər ikisi də müdafiə olunurlar hal-hazırda, yəni gördüyüm qədərilə. Amma indi təhlükəli vəziyyətdə həm Elgündür, Elgün bu vəziyyətdən mütləq çıxmalıdır. Çünki Ceyhun aktivlik göstərir bu döyüşdə və takedown eləməyə çalışır. Bir ayağına girir və almar mı güləş fənni yoxsa yox? Yox, Ceyhun Qocalı həqiqətən özünü peşəkarcasına qoruyur. Fikir ver, takedown defense mükəmməl səviyyədədir. Hətta iki ayağını götürür Elgün, amma alınmır. Ayaq üstə, hər dəfəsində ayaq üstə qalmağı bacarır. Maralı cəhddən istifadə edir Elgün, amma axıra qədər takedown eləyə bilmir. Ceyhun takedown defensdən çox yaxşı istifadə edir. Və bu vəziyyətdə artıq məncə Elgün takedown eləyə bilmədiyini görürsə taktikanı dəyişməlidir. Bəli. Amma hələ də eyni taktikadan istifadə edir. Yəni Ceyhun onsuz da göstərir ki, sən bunu mənə eləməyi bacarmayacaqsın. Bəli, mən fiziki cəhətdən çox hazırlıqlıyam və sən bunu eləməyə çalışma. Başqa bir taktikadan. Referi artıq bunlara pasiv işarəsi verir, aktiv olmağına çalışır. Üçüncü dəfədə döyüşü saxlayacaq və döyüşlər yenə ayaq üstə başlayacaqlar. Bəli, Elgün taktikanı seçib Ceyhunu yerə yıxmaq. Öz fiziki gücündən görür ki, maşallah Elgün Həmzayev fiziki gücü çox güclüdür. Bir ayaq öndə, yəni bu döyüşçünü bəllidir ki, takedown-a salmaq biraz çətin məsələdir. Və Elgün altdadır, yəni hal-hazırda başa çıxacaq və bu nokaut ola bilər. Ceyhun zərbələri qarın endirir. Qarın boşluğuna və nəfəsi kəsdi. Bəli, bəli, bədənə çox möhkəm bir zərbə endirib Ceyhun. Gördün, biraz pis oldu Elgün, amma Elgün yenə də fiziki gücündən istifadə edib Ceyhunu qəfəsdən çıxmağa imkan vermir. Bəli. Hələ də Elgün takedown barədə fikirləşir məncə. Çünki başqa bir taktika fikirləşsəydi geriyə çəkilib normal döyüşə üstünlük verərdi. Bu səncə Elgünün zəif nöqtəsi sayıla bilərmi? Yox, bilirsən, bu silahsıdır. Elgün stili güləşdir. O güləşdən istifadə çox eləyir və buna öyrəşib. Sadəcə bu döyüşdə ona qarşı takedown defensi yüksək səviyyədə olan bir idmançı çıxdı. Və hal-hazırda da qarın boşluğu. Bəli, onun xeyrinə deyil. Olmadı deyə, bəli. Bəli, bu da birinci raund qurtardı. Burada hər şey dəyişə bilərdi. Elgün özü bəli, vəziyyəti sən buraxıb və takedown Ceyhun Qocalının hesabına getdi. İndi məşqçilər məsləhət görürlər döyüşçülərə və bu da ikinci raund. İkinci raundda nəsə dəyişiklik olacaq, yoxsa yox? Məncə Elgün taktikasını dəyişməlidir, mütləq bu. Yəni bu ilk raundda bəlli oldu artıq. Ceyhun çox sürətlidir. Yəni bu döyüşçüyə qarşı onu eləmək biraz çətin məsələdir və zərbə. Zərbə endirib Ceyhun Qocalı. Elgün Həmzayev əlləri yuxarıda saxlayır və gənə takedown eləmək istəyir, alınmır və zərbə buraxır. Korpusa zərbə buraxır. Ooo, hətta high kick vurur Ceyhun Qocalı. Bu da low kick. Elgün tərəfdən çox qüvvətli low kick. Eşitdin səsi sən? Səs bura gəldi. O deyəcəkdim, o sözü bölmək istəmədim. Ooo, gənə low kick Elgün tərəfdən. Ceyhun belə özünü müdafiə eləməsə, ayağı çox pis vəziyyətdə ola bilər bir neçə zərbədən sonra. Və Ceyhun Qocalı özü takedown eləməyə çalışır. Almar mı yoxsa yox? Həmin vəziyyət amma artıq əks tərəfdə. Bəli, tərəfdən və alınır Ceyhun Qocalıdan takedown. Elgün eləmək istədiyini Ceyhun Qocalı eləyə bacardı. Bəli, yəni, bəli. Elə yox, belə eləyərlər. Bəli, bəli, bəli. Ceyhun Qocalı artıq döyüşü parterda keçirməyə hazırdır. Biz onu görürük. Elgün isə onun əlini tutub fənnə salmaq, çalışmaq istəyir. Yəqin yox, yox, özünü yaxşı müdafiə eləməyə çalışır, amma buradan da zərbələr endirəcək. Ground and pound vaxtıdır Ceyhun üçün. Bəli, buradan biz görürük ki, zərbələr endirir. Özdə bilirsən, burada problemlidir. Başın qəfəsdədir, tərpənmir və zərbələr çox pis deyil. Qaçacaq yönün yoxdur. Bəli, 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 bəli. Çox çətin məsələdir.
Və Ceyhun'a qarşı deyərdim ki, ilk raunda göstərdiyi performansdan sonra Ceyhun'a qarşı bu vəziyyətdə qalmaq biraz daha çətin məsələdir. Bəli, bəli. Özdə Ergün birinci raundda çox istifadə edib güləşdən və gücü biraz itirib görünür. Yorğun. Oo, dizlə zərbə. Başına doğru. Çox təhlükəli idi. Gələ korpusa vurur Ceyhun qocalı. Oo. Bu vəziyyətdən çıxmaq lazımdır Ergün üçün. Bu vəziyyət onun üçün çox pisdir və yenə partera salmağa çalışır onu Ceyhun qocalı. Ergün isə çox peşəkarcasına çıxa bildi Ergün və indi takedown eləməyə çalışır. Üstün vəziyyətini götürmək istəyir bu döyüşdə Ergün Həmzayev. Alınar yoxsa yox? Ayağını ələ keçirməli idi, ancaq Ceyhun yenə. Yenə döyüşçülər başlayıblar Yunan-Roma güləşini göstərməyə. Bəli, döyüşdən çıxdı. Bəli. Artıq döyüşdə güləşirlər. Bəli və parterda artıq üstünlüyü Ceyhun qocalıdadır. Ergün bunu öz xeyrinə çevirə bilərmi? Hal-hazırki vəziyyətdə nəyə bilər yəni? Bu vəziyyəti... Əgər Ergünün jiu-jitsu və grappling səviyyəsi... Bu... Giliyasina! Çox təhlükəli bir andı, amma Ergün bunun üçün ayaqları bağlamalı idi. Ayaqları bağlaya bilsə, bu döyüşün sonu ola bilər. Amma yox, görünür ki, Ceyhun qocalı hər şey idarə edir və dözə bilər. Burada əsas ayaqları bağlamaqdır. Əgər ayaqları bağlaya bilmirsənsə, burada sən ancaq güc itirirsən. Tam tərsinə, hal-hazırda Ergün... Bəli, Ergün yaxşı tutub onu, amma ayaqları bağlamaq lazımdır. Əks halda sən çox güc itirə bilərsən, əllər də dola bilər. Və Ceyhunun fiziki cəhətdən üstünlüyünə baxın. Burada, yəni... Boğulur, amma yenə də aktivliyini itirmir və hələ də mübarizə göstərir. Çünki biri Ergün fənni axara qədər qurmadı. Hə, doğru. Jiu-jitsu şahmat kimidir. Jiu-jitsuda sən ancaq bir hərəkətlə heç nə elə bilməzsən. Orada birinci hərəkətlər olmalıdırlar bir-birindən sonra. Başını tutduğun, sonra ayaqları bağlamalısan korpusa. Ayaqlar bəlkə olmalıdır ki, səndə olsun... Hara sən gücümü verə bilərsən. Burada isə Ceyhun Renzo Grace Akademiyada məşq edir. Bunlar da jiu-jitsu da yaxşı vəziyyətdədir. Bunlar da belə vəziyyətləri bilirlər. Yəni. Bəli. İndi Ergün Həmzayev yenə pis vəziyyətə düşür. Amma mən sənə deyim, döyüşçülərin ikisi də çox fiziki güclüdürlər. Görünür bunlardan. Baxmayaraq ki, bunlar bantamweight çəki dərəcəsində vuruşurlar 62 kilo. Bunlar yaxşı özünü göstərirlər. Və artıq demək olar ki, 2 raund bunlar güləşirlər. 2 raund, bəli, yəni bu açıq güləşdir. Bəli, bəli. Biz burada güləş müşahidə edirik. Sadəcə qan axan güləş deyə bilərik biz buna Ergünün qolundakı qanla. Bilirsən güləş necə güc aparır, anar, çox çətindir. Çox çətin, məncə də çox yorur insanı. Oo, korpusu zərbələr endirir, Ceyhun qocalı, bəli, bəli. O da öz işini bilir və... Aktiv qalır üstün vəziyyətdə, hallar da onun hesabına gedir. Bu da ikinci raundun sonu. Yəni, mən şəxsi fikrimi deyəcəm. Məncə Ceyhun ikinci raundda daha aktiv idi və Ergündən daha üstün idi. Sən nə deyəsən bu arada? Bəli, belə döyüş getsə, əlbəttə ki, Ceyhun dominant mövqələri daha çox tutmuşdu. Və hətta birinci raundda... Belə, mən deyə bilmərəm də ikim udub, amma... İkinci raund bəllidir. Bəli, bəllidir. Amma birinci raundda Ergün çox güc itirmişdi takedown eləməyə çalışanda. Və artıq Ergündə o yorğunluq hiss olunur, yəni fiziki cəhətdən yorulub biraz. Üçüncü raund başlayıb döyüşlər hələ ki, ayaq üstədilər, amma ki, o çox... Ergün taktikasını dəyişmədən eyni şeyi istifadə edir. Bəli, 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 yenə ayağına girir Ergün Hamzayev. Amma yenə qarın boşluğu yenə də. Müdafiə olunmur və bu Ergünün həqiqətən də mənfi tərəfidir. Da Ceyhun qocalı gördüyün kimi zərbələri endirir, özdə bu mövqədən zərbələr yuxarıdan aşağı gedir və çox güvətli olurlar. Və hər biri də qarın nahiyəsinə oturur. Bu da nəfəs üçün çox pisdir. Pisdir, əlbəttə. Hətta qabırğa üçün də pisdir. Ergün Həmzayev yeni takedown taktikanı seçib. Onun yəqin ki, döyüş planı, game plan belə olmuşdu ki, Ceyhun qocalını takedown eləyib partera salmaq. Amma Ceyhun qocalı peşəkarcasına müdafiəni göstərir. Hətta qəfəsə indi Ergün onu sıxır, amma heç nə alınmır. Və zərbələri endirməyə başlayır. Bu da Ceyhun qocalı üçün hallardır. Ergünün müdafiəsi məncə çox zəifdir. Nə deyirsən bu arada? Müdafiəsi deyəndə burada Ergün başqa bir fən işlətmək istəyir, takedown eləmək istəyir. Bunun bir hədəfi var və buna görə zərbələri buraxır. Fiziki gücünə mi güvənir də bu
bu qədər boşluq verir rəqibinə. Bəli, yəqin ki o 3-cü raundda belə plan olmuşdu və 3-cü raundda bunu takedown eləyib Porter'da bəlkə hansı bir fəndən istifadə eləyib, yaxud da ground and pound-u udmaqdır. Mənə elə gəlir. Çünki Ceyhun qocalı gördüyünüz kimi həqiqətən özünü mükəmməlcəsinə qoruyur və Ergündə təəssüf ki, heç nə alınmır. Bəli. Məncə də heç nə alınmır. Yəni baxmayaraq ki, birinci döyüş tamamilə başqa idi, ikinci döyüşdə isə Ceyhun qocalı hələ də üstündür. İndi baxaq 3-cü raunda bitməsinə çox az vaxt qalıb. Baxaq, revanş götürə bilər Ceyhun qocalı, yoxsa Ergün burada upset eləyib bizi hamımızı təəccübləndirəcəkmi? Mən şəxsən o anı çox böyük maraqla gözləyirəm ki, Ergün taktikasını dəyişəcəkmi, yoxsa takedownu bacarıb rəqibin işini bitirəcəkmi? Bəli, artıq döyüşlər ayaq üstə durublar və yenə takedown olub. Bu güləş yox, cüdo idi. Bəli, bəli. Cüdo fənnə istifadə eləmək istəyirdi Ergün, amma alamadı. Ceyhun qocalı yenə üst mövqəsini tutur və artıq xallar onun hesabına yazılır. Çünki MMA-da belə bir hal yığması var, kontrol, idarə etmək. Sən nə qədər çox idarə edirsən döyüşü, dominant mövqəni tutub, o qədər də xala sənə gəlir, hesabı və xallar gəlir. Ooo! Qüvvətli zərbə idi Ceyhun qocalıdan. Bəli, özünü Ergün qorumağa çalışır. Amma çətindir, təzyiq göstərir Ceyhun qocalı. Gördüyünüz kimi döyüş yenə eyni stilində keçir. Bəli, ancaq güləş. Ancaq güləş. Bəli. Və Ceyhunun birinci zərbələri. Döyüş biz başqa bir döyüşü gördük. Bəli, ayaq üstə bir-birini öldürdülər. İndi ikinci isə döyüşdə də güləş, üçüncü bəli, döyüş. Üçüncü güləş. Döyüşdə də sırf güləşdi bizdə. Hala. Bəli, iki döyüşçülərin ikisi də güləşçidirlər. Amma burada əlbəttə ki görünür bir döyüşünün o birisindən üstünlüyü. Ceyhun hal-hazırda həqiqətən üstünlüyünü göstərir və zərbə endirir və burada nəsə danışırlar orada hakimlə. Hakim aktiv olmağa çağırır döyüşçüləri. Çünki bu vəziyyət biraz döyüşü elə bir ki tempını aşağı salır və üçüncü dəfə qaldıracaq döyüşçüləri. Burada çox döyüş pasiv gedir. Çox pasivdir. Bəli. Yəni məncə qaldıracaq hakim bunları. Bunlar ikisi özləri qalxmasalar və yenə gilyotina tutmağa çalışır Ergün Hamzayev. Çox təhlükəli vəziyyətdir Ceyhun qocalı üçün, amma alınmadı. Alınmadı və Ceyhun qocalı çıxır bu vəziyyətdən. Ceyhuna əhsən, çünki həqiqətən də çox aktiv döyüşür və nə edəcəyini çox yaxşı bilir. Elgünə qarşı necə müdafiə olunacağını həqiqətən də çox yaxşı bilir. Rəqiblər bir-birini çox yaxşı tanıyırlar və Ceyhun qocalı aktiv hücumə başlayıb parterdə. Bizim gözlədiyimiz döyüş budur. Bəli, bəli. Bizim gözlədiyimiz döyüş budur. Bəli, aktiv şəkildə hücuma keçdi Ceyhun qocalı və təzədən üst dominator pozisiyanı saxlayır. Ceyhun qocalı üzə zərbələri çox yaxşı bacarır. Bu da son 10 saniyələrdir. Və döyüş artıq bitə bilər. Bitə bilər, bəli. Və hakimlərin qərarına çatdı bu döyüş. İndi isə biz baxacaq, revanş necə alındı? Ceyhun qocalı udub, ya da Ergün Hamzayev 2-0-dan burada nöqtə qoyur. Ergün məncə gələn döyüş üçün daha yaxşı hazırlaşmalı və taktikasını dəyişməli. Hakimlərin qərarı ilə bunu bacarmadı. Döyüşü Ceyhun qocalı! Və belə ki, Ceyhun qocalı bu döyüşü udur. Döyüşün qəlbi! Və dostluq burada demək olar ki, udur. Udur, bəli.